Bizim bugünkü tapşırığımız bize verilmiş cədvəlin fərqli formada dizayn edilməsidir. Bunun üçün biz əvvəllər lazım olmayan xətləri yox eləməyi və yenisini yaratmağı öyrənmişik. Amma ki, bununla əlaqədar bizim problemimiz yarana bilməz. Amma biz xətlərin yenilərindən, yəni fərqli rəngdə, fərqli stildə olan, qırıq-qırıq, nöqtə-nöqtə olan formalarını dizaynla əvəz etməyini hələ bilmirik. İnşallah bugünkü dərsimizi bitəndən sonra biz istədiyimiz cədvəlin hissəsini, sütununu və ya onun cərgəsini lazım olan dizaynı verəcəyik. Gəlin ən sadə variantını seçəyin ki, və ona məntiqi olaraq lazım olan alətlərdən istifadə edək və sonra isə hansı formada dizayn vermək istəyirsinizsə də tam sizin istəyinizdən asılıdır. Gəlin belə hesab eləyin ki, ilk sətir, yəni satılan mallar, ədəd, qiymət, ümumi, bunu fərqli rəngdə edəyin. Bunun üçün sadəcə seçirik. Seçəndən sonra sağla tıklayırıq. Border and shading seçirik. Border and shading də border bölməsindən seçəndən sonra bu style hissəsi var. Style hissəsində istədiyinizi seçə bilərsiniz. Mənə fərq etmir. Gördüyünüz istədiyiniz bir şey seçə bilərsiniz. Gəlin hər hansı bir iki və iki tərəflini bunun rəngini seçin. Hesab edəyin. Qırmızı, yəni gözə gəlmirlə bəlkə belə bir rəngi seçəyin. Və width hissəsində width bunun belə deyək qalınlığıdır. Enlikdir, amma qalınlıq hesab olunur. Burada punktla göstərilib və bunun enliyindən asılı olaraq siz vizual olaraq bunları görə bilirsiniz. Budur. Preview hissəsində siz görəcəksiniz hansı formada bu əmələ gələcəkdir. Hansı formaya çevriləcəkdir. Sadəcə siz hansını seçib, hansını saxlamaq fikrindəsiniz, onu edə bilərsiniz. Hal-hazırda biz hamısını saxlamaq fikrindəyik. Ya bununla əlaqədar da biz heç bir şeyi saxlamırıq, belə dəymirik. Hesab edin, əgər orta hissələri yox eləmək istəyirsiniz, sadəcə bunu tıklayırsınız. Yenidən qaytarmaq istəyirsiniz, buyurun, yenidən. Hesab edin, orta hissə lazım deyil. Biz OK basaraq, gördüyünüz kimi belə bir dizayn olacaq. Əgər yenidən onu qaytarmaq istəyirsinizsə də, orta hissənin xoşunuza gəlmədisə də, siz yenidən bunu qaytarırsınız, vurursunuz, yenidən bu qayıtdı öz yerinə. Biz lazım olan dizaynı yerinə yetiririk. Hesab edin ki, bu aşağı hissədə, seçdiyim hissədə bu hissələr lazım deyil. Bunu biz bu dərsin axırında bunu necə ən asan üsulla aradan qaldırmaq lazım onu öyrənəcəyik. Gəlin biz ortada olan cərgələrə hər hansısa bir dizayn verir. Eyni formada border and shading. Gördüyünüz kimi burada fərqli bir hissələr əmələ gəldi. Bunun belə bir hissəni seçəyin. Style hissəsini. Rəngini də seçəyin. Punkt eyni qalsın. Gördüyünüz kimi hamısını seçdik. Və OK. Budur. İstədiyimiz dizaynı biz əldə etdik. İndi amma ki biz yuxarıdakını etdiyimizə görə həmin dizayn dəyişdi. Bununla əlaqədar biz sadəcə yuxarı hissəsini seçirik. Bunu vururuq. Budur. Yuxarı hissə istədiyimiz dizayn, aşağı hissə də fərqli bir dizayndır. İndi gəlin bunun hər hansısa da bir yuxarı hissənin arxa fonunu rəng ilə dolduraqın. Bunun üçün border and shading hissəsinə geçsiniz. Shading, color
Hesab edin, deyək ki, bu rəngdir. Və OK. Budur. Və bunun arxa hissəsini, rəngini dəyişmək istəyirsiniz. Buyurun, rəngini dəyişdik. Burada sadəcə sizi limit edən, yəni sizə hər hansı bir sərhəd qoyan sadəcə sizin istəyiniz və fantaziyanızdır. Əlbəttə ki, bu, həmin bu hissələri bizə lazım deyil. Bu hissələri biz məcbur aradan qaldıraq. Bunun üçün sadəcə keçirik yuxarıda Tables hissəsinə, Table Tools, Design bölməsinə keçirik. Burada Eraser, Table Eraser, onu bir dəfə vururuq. Gördüyünüz kimi əmələ gəldi, bir silgi əmələ gəlir. İstədiyiniz bir yeri vurduqca, həmin yerlər gördüyünüz kimi aradan qaldırıldı. Amma ki, biz istəyirik, məsələn, bu ən axırıncı yeri fərqli bir dizayn edir. Buyurun, yenə də seçirik həmin xananı. Border and Shading. Sarı rəng etmək istəmirsiniz, fərqli bir rəng edin. Border hissəsində tək qırmızı rəngini seçdiniz. Olur. İstədiyiniz dizayn edə bilərsiniz, istədiyiniz hissəsini məhv edə bilərsiniz, götürə bilərsiniz və yenidən onu yeniləyə bilərsiniz. Bugünkü dərsimiz dizayn ən sadə formada olan dizayn üsulundan istifadə edərək bizim tapşırığımızı yerinə yetirmək idi. Bugünə bu qədər. İnşallah bu table dizaynla əlaqədar bəzi dərslərimiz olacaqdır. Hələlik.